tell them Amerika Birləşmiş Ştatlarında prezident seçkilərində Joe Biden-ın qələbəsi ilə əslində Amerikada yeni bir səhifə açılır. Yaxın 20 dəqiqə ərzində bu barədə söhbət edəcəyik. Eyni zamanda bir çox məqamlara toxunacağıq. Qeyd etdim ki, müzakirəmizi Millət vəkili Cavanşir Feyziyevlə aparacağıq və eyni zamanda demək istəyirəm ki, Cavanşir müəllim həm də Avropa İttifaqının Azərbaycan Parlament Əməkdaşlıq Komitəsinin həmsədridir. Xoş gəlmisiniz. Çox sağ olun. Amerika Birləşmiş Ştatlarında ə yeni seçilən prezidentin gəlişi ilə ıı, dünyada nə dəyişəcək? Yəni bu dünyaya nə verəcəyi? Dünyada eləisə edirəm ki, çox şey dəyişəcək. Çünki bundan bir əvvəlki seçkilərdən sonra ıı, Donald Trampun prezident seçildiyi seçkilərdən sonra ıı, Amerika siyasəti dünya miqyasında dəyişmişdir və bu dəyişiklik təkcə Amerikanın daxili həyatına yox, bütün dünyanın siyasi həyatına ə təsir göstərmişdi və ona görə də Joe Bidenin prezident seçilməsi və nəhayət fəaliyyətə başlaması elə bilirəm ki, Amerikanı yenidən ə öncədən proqnozlaşdırıla bilən bir siyasət sərgiləməyə geri qaytaracaqdır. Əslində Amerikada seçkilər ə, bir demokratiya tantanası, demokratiya bayramı kimi həmişə qeyd olunub, amma bu sonuncu seçkilərdə ortaya çıxan qalmaqallar 2 məsələ ilə bağlıdır. Bir tərəfdən doğrudan da Amerika cəmiyyətinin özünün ikiyə bölünməsi, yəni ideoloji nöqteynəzərdən ikiyə bölünməsi, eee, digər tərəfdən Donald Trampun şəxsi kaprizləri nəticəsində bildiyiniz kimi bu seçkilər biraz qalmaqalla müşahidə e, olundu, amma buna baxmayaraq əlbəttə sonda yenə demokratiya qalib gəldi və Joe Biden artıq dünəndən etibarən Amerikanın eee fəaliyyətdə olan prezidenti kimi işinə başladı və nə dəyişəcək dünyada. 1-ci növbədə Amerikanı dünyaya qaytaracaq. Çünki Donald Tramp Amerikanı ayırmışdı dünyadan və elə hesab edirdi ki, e, Amerika prezidenti və Amerika hökuməti Amerikanın daxili problemlərlə məşğul olmalıdı və daha çox iqtisadi problemlərlə məşğul olmalı idi. İnsaf et, deyə bilərək ki, Donald Tramp 4 il ərzində iqtisadi inçavdan ailə ola bildi. Çünki ilk dəfə Amerika iqtisadi həyatında 4 il 3 il ardıcıl olaraq ümumdaxili məhsulun artması, işsizliyin ə, minimum həddə endirilməsi bu doğrudan da ə, iqtisadi nöqteynəzərdən uğurlar sayılabilər. Amma bununla belə Donald Trampun prezidentliyi dövründə Amerikanın dünya siyasətindən geri çəkilməsi dünyanın bütün bölgələrində siyasi qarşılıqlı siyasi münasibətlərdə bir çaşqınlıq yaratmışdır. Ə öncədən həmişə Avropa, Amerika ilə bir hərəkət etdiyinə alışmış dünya, bu dəfə ə, hər hansı bir siyasi hadisəyə münasibət sərgiləndə Avropanı ayrıca, Amerikanı ayrıca nəzərə almaq məcburiyyətində qalırdı və bu da ə, dövlətlər arası münasibətlərə əlbəttə mənfi təsir göstərirdi. Cənabım, eyni zamanda istəyərdim ki, Azərbaycan və Qərb münasibətinin bu dəyişikliklər necə təsir edəcək, bu haqqda da danışaq. Azərbaycan da istisna deyil. Necə bütün dünya ölkələri Trumpun hakimiyyəti dövründə bir qeyri-müəyyənlikdə yaşadığı kimi Azərbaycan da ə, xüsusilə Amerika-Azərbaycan münasibətlərində bir qeyri-müəyyənlik dövrü yaşadı deyə bilərik bütövlükdə qərb deyəndə biz həmişə Amerika başda olmaqla qərb nazır etmişik. Biz deyəndə yəni bütün dünya. Bəli, bəli. E, Amma bu son 4 ili biz qərb deyəndə iki yerə bölməliyik. Avropa Hı. və e, Amerika Birləşmiş Ştatları. Ə keçən 4 il ərzində demək olar ki, Amerika Birləşmiş Ştatları ilə Azərbaycan arasında hər hansı ciddi bir qarşılıqlı əlaqələr və ya qarşılıqlı layihələr olmamışdı, amma öncədən başlanmış layihələr əlbəttə davam etdirilir və uğurla davam etdirilir. Joe Biden-ın gəlişi Amerika siyasətini dəyişdirəcək, yəni onun daxildən daha çox xariciyə fokuslanacaq və bu fokuslanmada Azərbaycanın yeri olduqca əhəmiylidir və xüsusilə Son aylarda bölgədə baş vermiş hadisələrdən və hadisələr nəticəsə olaraq ortaya çıxmış yeni düzənmənin əsl olaraq indi Amerika Birləşmiş Ştatları ilə Azərbaycan arasında e, gələcək münasibətlərin inkişafı daha çox perspektiv vəd edir. Bu Avropaya münasibətdə də eynidir. Əvvəllər əgər Avropa Ermənistan Azərbaycan münaqişəsinə görə ə əslində istədiyini tam deyə bilmirdisə və yaxud istədiyi addımı tam ata bilmirdisə artıq bu bu axşamın həll olunması ilə əlaqədar Avropa artıq ə, konkret Azərbaycanla iki tərəfli qarşılıqlı layihələrini həyata keçirməkdə daha hesab edirəm ki, cürrətli olacaq və daha çox layihələr ortaya çıxacaq və ona görə elə səbəb edirəm ki, bütün bütövlükdə bölgənin inşası və xüsusilə Azərbaycanın beynəlxalq iqtisadi münasibətlər sistemində güclənməsi məhz bu münaqışanın həll olunmaması ilə və ya olunması ilə çox bağlı idi. Bir halda ki, bu münaqişə həll olundu, bizim qərb dünyası ilə, eləcə də şərq dünyası ilə, mətləb dünyanın bütün sivil strukturlar və beynəlxalq qurumları ilə münasibətlərimiz daha da intensivləşəcək. Amma xüsusilə Qərb dövlətləri ilə əlbəttə. Cənab Şəhrim, eyni zamanda Avropa parlamentinin plenar iclası keçirildi. Daha çox xarici siyasət üzrə təhlükəsizlik məsələləri üzrə. İstərdim bu haqqda da danışaq. Bəli, dünən ə, Avropa parlamentinin ə, plenar iclasında ə, Avropa xarici siyasət və təhlükəsizlik ə e, haqqında Avropa e, siyasəti üzrə illik hesabat e, müzakirəyə çıxarılır. Bu illik hesabat Avropa Parlamenti tərəfindən hazırlanır. Ənənəvi olaraq hər il ilin sonunda müzakirəyə çıxarılır. Bu il biraz ləngiyib yanvar ayına keçib, adətən dekabrda müzakirə olunur. Və e, bu hesabatın mahiyyəti, məğzi ondan ibarətdir ki, Avropa Parlamenti Avropa İttifaqının növbəti il üçün e, Avropa İttifaqı hökumətinin e siyəsətinin hansı istiqamətlərdə aparmasını e, e Avropa Parlamenti prioritetlər müəyyənləşdirir. Və parlamentin fikrincə hökumət bu istiqamətlərdə, bu göstərilən istiqamətlərdə öz səylərini artırmalıdır və yaxud mm -hmm. e, hansısa bir deyək ki, e, siyəsətini dəyişməlidir. Bu parlamentin Avropa İttifaqı hökumətinə tövsiyələridir və bir qayda olaraq Avropa İttifaqı hökuməti də bu tövsiyələr əsasında öz fəaliyyətini qurur. Uzun müddət biz parlamentin, Avropa parlamentinin bu illik hesabatında əks olunan mühddialardan əziyyət çəkmişik. Münaqişənin ilk illərindən başlayaraq son 3-4 il bundan əvvələ qədər həmişə həmin hesabatlarda ə bizim bölgəmizdən söhbət gedərkən postsovet ölkələri haqqında ıı, ayrılan fəsildə şərhlər gedərkən Ukrayna, Belarus, Moldova ayrı bir şəkildə şərh olunurdu və Azərbaycan-Ermənistan münaqişəsi isə daha fərqli bir şəkildə və fərqli bir məzmunda izah olunurdu. 3 2017-ci ildən başlayaraq artıq 4-cü ildir. Biz onun ailə ola bildik ki, Avropa parlamentində sovet məkanında məkanında mövcud olan bütün münaqişələrə münasibət eyni e, şəkildə sərgilansın. Və beləliklə 2017-ci ildən başlayaraq bu günə qədər hər ilin sonunda Avropa Parlamentinin xarici siyasət üzrə illik hesabatında Bütün şərq tərəfdaşlığı ölkələrinə münasibət eyni şəkildə ifadə olunur və xüsusilə orada bizi maraqlandıran şərq tərəfdaşlığına daxil olan ölkələrin ərazi bütövlüyü, onların beynəlxalq səviyyədə tanınmış sərhədlərinin toxunulmazlığına münasibət. Və Avropa Parlamenti bu hesabatda açıq-aşkar açıq qeyd edir ki, Parlament belə isə bildirir ki, Avropa İttifaqı bütün şəhqi tərəfdaşlıq ölkələrinin ərazi bütövlüyünə və sərhədlərin toxunulmazlığına eyni münasibət sərgiləməni və onların e, zəruriliyini vurğulayır. Yəni hər hansı bir hadisə, hər hansı bir lokal müharibə, lokal münaqişə sərhədlərin dəyişdirilməsinə səbəb ola bilməz. Bu xüsusilə münaqişənin mövcud olduğu ölkələr üçün çox vacibdir, o cümlədən Azərbaycan üçün çox vacib idi, nə qədər ki münaqişə davam edirdi və bu minvallə Avropa İttifaqına daxil olan 27 ölkə ə, hər biri Azərbaycanın digər şəq tərəfdaşlığı ölkələrinin ərazi bütövlüyünü və beynəlxalq səviyyədə tanınmış sərhədlərin toxturulmazlığını qəbul etmiş olur. Qəbul etmiş olur və bütün sonrakı münasibətlərimiz qarşılıqlı siyasi, iqtisadi münasibətlərimiz də məhz ə, ərazi bütövlüyündən çıxış edərək qurulur bütün layihələr və baxımdan dünənki e, qətnamədə də e, ərazi bütövlüyü məsələsi bir mənaalı şəkildə öz həllini tapıb və e, artıq bu münaqişələr getdiyi bölgələrdə də başa düşürlər ki, münaqişə tərəfləri də başa düşür ki, ərazi bütövlüyü çərçivəsindən kənarda hər hansı bir münaqişənin həllində ümid etmək lazım deyil. Necə ki on illərlə ümid edirdilər ki, bir gün bəlkə işğal olunmuş əraziləri biz tanıtdıra biləcəyik. Amma bu baxımdan Avropa Parlamentinin illik hesabatında ayrılmış o müddəa e, ki 23-cü müddəadır dünənki qəbul olunmuş e, hesabatda bu çox əhəmiyyətlidir bütün ölkələr üçün o cümlədən Azərbaycan üçün digər bir məsələ ayrılıqda bir müddəa dünənki hesabatda məs son aylarda baş verən e, hərbi əməliyyatlarla bağlıdır həmin müddəada Avropa Parlamenti qeyd edir ki onlar çox təəssüf edirlər ki sülh danışıqları əvəzinə hərbi əməliyyatlar nəticəsində status quo dəyişildi. Çünki, Amma burada elə Avropanın rolu da böyükdür şübhəsiz ki, şübhəsiz rolu böyükdür. Məsələn, sülh yolu ilə həll olunmamasında Avropanın rolu böyükdür. Bu bir başqa mövzudur, əlbəttə Avropanın rolu böyükdür, biz də onu qınayırıq o, o baxımdan ki, Avropa İttifaqı bölgəmizdəki münaqişanın nəinki bizim bölgəmiz, ümumətlə postsovet məcəlləndəki münaqişələrin həllində daha faydalı ola bilərdilər, daha çox şey edə bilərdilər. Ancaq müəyyən siyasi səbəblər baxımından onlar daha çox balanslaşdırılmış siyasət yürütməyə çalışırlar və bir sıra hallarda da ümumiyyətlə ikili standartlar ortaya qoyurlar. Bu həm ə, bu münacaşalardan əziyyət çəkən ölkələr üçün çox zərərlidir, amma öz növbəsində Avropa İttifaqının üçün də çox zərərlidir. Artıq son aylarda Avropa İttifaqında yaşayan və çalışan siyasi analitiklərdə daha sıx-sıx bunu qeyd edirlər ki, Avropa İttifaqı öz mövqeyini qatılaşdırmalıdır. Postsoviet məkanındakı müzakirələrə münasibətdə öz mövqeyini aydınlaşdırmalıdır və aydınlaşdırdıqdan sonra müəyyən olunmuş istiqamət üzrə konkret e, və nəticə verən addımlar atmalıdır. Ki bu addımları Avropa İttifaqı məsalan bizim müstəqilliyimizin davamlılığı 30 il ərzində etməyib ə e, amma elə başa düşürəm ki, Avropa İttifaqında da onun mərkəzi qurumlarında da artıq o e, anlayış yer almağa başlayır ki, də oradan da bu müzakirələrə əgər e, də oradan da qərəzsiz şəkildə yanaşma olmasa, bu müzakirələr yüzillərlə davam edə bilər və bu bütünlükdə həm münaqişə bölgələrində yerləşən xalqlara, həm də Avropa İttifaqının özünün daha e, çox inkişafına, daha uğurlu inkişafına bir maneədir. Və bu baxımdan ə, demək həmin hesabatda ki 24-cü bənddə hərbi məhəllətlə statskvoda dəyişilməsindən təəssüf ifadə edilir və eyni zamanda orada qeyd olunur ki ə, tərəflər ə, qadağan olunmuş silahlardan istifadə faktları haqqında iddialar var və biz bunu pisliyirik və hər iki tərəfdən mülki şəxslərin qətla yetirilməsi halları var. Onu da Avropa parlamenti pisliyir amma Avropa Parlamenti iki ölkə arasındakı münasibətlərin sonrakin inkişafını sülh e, prosesi çərçivəsində görür və tövsiyə edir ki, Avropa İttifaqı Ermənistan və Azərbaycanı qarşılıqlı münasibətlərə sövq etsin və sülh və əməkdaşlıq prosesinə e, öz töhfəsini versin. Avropa İttifaqının belə bir töhfəni vermək üçün kifayət qədər imkanları var əslində. Amma ə, bu son hadisələrə qədər biz həmişə görürdük ki, Avropa İttifaqının bir sıra qurumlarında və xüsusilə Avropa Parlamentinin özündə Erməni lobisinin təsiri kifayət qədər güclü idi və Tabi. bu büdcədə uzun illər davam edən müzakirənin nəhayət ki, ə, qarşı durmadan əməkdaşlığa çevrilməsinə mane olurdu. Amma ə, Azərbaycan ordusu tərəfindən aparılmış əməliyyatlar artıq bütün bu əvval ki maneələri aradan qaldırdı. Həm cəphə bölgəsində aradan qaldırdı, həm də siyasi müstəvidə aradan qaldırdı. Məsələn, hansısa səbəblərdən Avropa İttifaqı və Avropa İttifaqına daxil olan dövlətlər Ermənistana uzunmüddət sanksiya tətbiq etməkdən imtina edirdilər, yayınırdılar. Halbuki digər münaqişələrə baxsaq, məsələn, Rusiya ilə Ukrayna arasında, Rusiya ilə Gürcüstan arasında olan münaqişələrə görə Rusiyaya çoxsaylı sanksiyalar tətbiq olunub amma Azərbaycan hökumətinin, Azərbaycan diplomatiyasının bütün səylərinə baxmayaraq Ermənistana sanksiya tətbiq olunmasına biz nail ola bilmərdik. Eee bu kimi ikili yanaşmalar Avropa İttifaqının özünün siyasətinə inamı azaldır və Avropa İttifaqının özünün dünyadakı siyasi arenada çıx reytinqinə xələl gətirir. Mənimə gəlir ki, Avropa cəmiyyətində, Avropa siyasi dairələrində artıq bu kifayət qədər anlaşılır və xüsusilə biz öz problemimizi öz içimizdə həll etdikdən sonra <coughs> biz artıq Avropa İttifaqından münaqişənin həll olunmasında kömək də gözləmirik və istəmirik. Amma səndən aldıq, digər e, e, münaqişələrin ə e, daha təsərrül olunması üçün Avropa İttifaqı daha ciddi, ciddi addımlar ata bilər və atmalıdır. E, Cənab Xəmirəm, qeyd etdiyiniz kimi e, 23-cü bənd hesabatın layihəsinin 23-cü bəndi şərəf tərəfdaşlığı. Bəli. Eyni zamanda 24-cü bənd hərbi əməliyyatlar. Bəli. Və artıq biz ərazi bütövlüyümüzü bərpa etdik bəli. öz gücümüzlə. E, heç bir e, yəni Çanar... Avropa şəhərləri Avropa sanksiyasına yəni, yardım kimi, olmadan. Vəli, vəli, bəli, bəli. Tək başına, birbaşa da biz meydanda savaştıq. Azərbaycan bəli. gücünü göstərdi. Azərbaycan lider gücünü göstərdi. Azərbaycan lideri xarici mətbuatla savaşdı. Söz savaşın öz mənasında savaşdı. Bəli, bəli. Söz savaşından da bəli. Azərbaycan ordusu öz ə, hərbi əməliyyatlar gücünə, yəni birbaşa da bəli. bizim savaşımız çox ağıllı savaş idi. Dünyaya dərs keçəcək savaş idi. Və bundan bəli. sonra mənə Avropa və Azərbaycan münasibətləri çox maraqlıdır. Məhz bu qələbədən sonra Avropa-Azərbaycan münasibətləri də dəyişdi və biz onu dərhal sədrlik qarşılıqlı münasibətlərimizdə biz Milli Məclis olaraq Avropa parlamenti ilə qarşılıqlı əlaqələrimizi onlayn formatda davam etdiririk və bizim ortaq komitəmizin rəhbərilə mütəmadi olaraq görüşlər keçiririk və bölgədə baş verən hadisələrlə bağlı məlumatlandırırıq onları və Avropa Azərbaycan münasibətlərinin gələcək inkişafı haqqında fikir mübadiləsi aparırıq və biz indi müşahidə edirik ki Avropa İqtıqadına daxil olan ölkələr artıq e, Azərbaycanla daha yaxından əməkdaşlıq etməyə can atırlar. E, əvvəldən də çox böyük maraq vardı, çünki ümumiyyətlə Qafqaziyada Azərbaycandan başqa əməkdaşlıq etməli e, ikinci bir ölkə, e, yəni iqtisadi nöqteyi-nəzərdən bir hiss olunacaq dərəcədə fayda gətirəcək ikinci bir ölkə yoxdur. Azərbaycan Cənubi Qafqaz iqtisadiyyatının demək olar 80 85%-ni təşkil edir tək bir ölkə. Gono görə Avropa İttifaqının ümumtəbii bütövlükdə qərb dünyasının diqqət mərkəzində həmişə Azərbaycan olub. Ancaq bayaq dediyimiz kimi bu mənaqışanın həll olunmaması bəzi dövlətləri Ə. də çəkindirirdi. İndi yeni münasibətlərimizdə yeni dövr başlayır və elə hesab edirəm ki bu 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 dövr daha çox iqtisadi fəaliyyətin artması və daha çox siyasi dəstəyi alacağımız bir dövr olacaq. Nəticə münaqişəsiz bir dövlətlə ə qarşılıqlaqarlarda bulunmaq və onunla hər hansı bir layihələrə ə, daxil olmaq çox asandı. Çünki ortada münaqişə Əbə yoxdur, edir. heç bir xüsusi şərt yoxdur. Ə, bizim artıq münaqişəmiz yoxdur. Ona görə Avropa ölkələri hamısı çalışır ki, Azərbaycanla qısa bir zamanda ə, münasibətlərini daha da gücləndirsin, yaxınlaşdırsın və ölkəmizdə eləcə də regionda baş verəcək növbəti iqtisadi ə, inkişaf E, dövründe onlar da iştirakçı olsunlar ve herhangi bir fayda götürsünler. Bu fəydə qarşılıqlı bir faydadır. Azərbaycan da bundan faydalanacaq, Qərb də bundan faydalanacaq. Bəli, Aydan da Cavanşir müəmm, təşəkkür edirəm gəldiyiniz üçün, geniş müzakirə ləra. üçün və qeyd etmək istəyirəm ki, studiyada qonağım Millət vəkili Cavanşir Feyziyev idi. Biz onunla yaxın 20 dəqiqə ərzində dünyada baş verən siyasi hadisələri analiz etdik və təbii ki, burada Azərbaycan-Qərb münasibətlərini xüsusi vurğuladıq. Sağ olun, gözünüz realda olsun.